Aydın, Nigar hazırsınız, tez eləyin, daha çıxırıq. Nüşü bəki, mən gəlməyim. Səhər xaşa getmişdim. Sarımsağı yuvarım, əyibdi. Eybiyo, öpüşməyə getmirsən, ağzını inəməyəcək ilə 5 dəqiqə oturub gəlirik. 5 dəqiqə sizin öpüşüb görüşməyibizdir. Hara geyiriz, bax şey? Az şey yoxdur, Natiqə. Qız gör, deyə gey bax oğlu üçün. Hə, indi biz də onlara geyirik ki, görək nədir, kimlərdəndir, neynirlər. Təxəmmən. Başa düşmən, belə qonaqlıq olur. Qız gördüyə geyiblər, görüblər, razılaşıblar. Biz indi onları görməyə gedirik. İndi nə deyim, deyim, gəlmirik. Gedək 5-10 dəqiqə oturaq, gələrik. Sənə maraqlıdır, mənə maraqlıdır. Mən sənə maraqlıdır, sən götür uşaqları get de. Mən gəlməyim. Eytibar, məni cinləndirmə cinlən. Moltanı dörsən, bir adam arasında da çıx cinlən. Özü tapışırdılar, dönə-dönə ki, eytibarla gəl cinlən. Uşaqları da götür, gəl qrupuna. Ana, mən hazıram, Nigar gəl. Başını darayır. Mən də hazıram, ana. Bəlkə mən gedməyim, biraz dərslərim var əslində. Yenə başlattı bu. Bu danışanda özümü tupo kimi hiss edirəm. Heyb ki, bir də bu oxuyur, biz hamımız tupoyuq. Bəs sən gəl. Kim? Deymə girən qızıma. O mənim mamanın umnu, umnaya. Umnu çıxa. Az Rusça necə deyirdilər qadın cinsində umnaya. Ağıllı qızıdır. Sənə qurma. Götür kitabı, elə Natiqə dildə oxuyarsan. Qoy görərlər ki, oxuyarsan. Qoy görərlər ki, Aydın tupoydu, Nigar ağıllıdır. Bu olmaz, əslində mən hamıda ağıllı görsəm, bu mənim yanımda o müqayisə olunuram ona görə. Mən gəlmirəm, vaxt ki, kebabımı gətirə arzusu oldu. Hə, çox oldu şey deyəsən, 5 dəqiqə artıq olan kimi orada gicləməyə başlıyorsun. Dur, xotda da maşın, sən nə oturmursan? Nə maşına, buradan burada ayağla geçiydi bu. Sən nətər pinti köpək olursan, dur maşını xotda cinə, dur. Az yaxşı bu, 1-2 mat benzin pulu verərsən onda. Mənə baxa, biz nə aparacaq ora? Az deyək, karobka, bilməm daha kim gətirmişdi o şey, ad günə gələndə. Qalıb elə, artıq niyə pul verirəm elə, aparam da onu. Yaxşı, daha getdik. Salam, ayın işin. Necəsən, necəsən, necə can, ne bu şeyin, Nigar, can, necəsən. Salam, ayın Natiqə, həmişə xoş günlərə gələk, bu da bir balaca şirini, dedik, şirini ye, şirini danışaq. Can işin, nə əziyyət çəkmişsən, əziyyət çəkməmişsən, mən aldığımı gətirmişsən. Hə, gəlin, keçin, keçin. Az, nə sən olduğuna, eynisindən də təsadüf, sən olduğumu ayıdın, hələ hopdum, hələ bir günə gidi qutardı, hələ. Bunlar da hələ söhbətin içindən çıxa bilməyədi, hər şey mənim üstümü atırlar. Necəsin, Natiqə xanım, xoşbəxt olsun övladınız, qoşa qarısın, yoldaşı ilə. Mən biraz sarımsaq yemişəm, ağzımdan iyi gəlmir. Yo, heç hiss eləmədim, gəlin də, gəlin də, ayaq üstə qalınız. Yerə soxun boyu, sən danışmasa heç hiss eləmədim. Natiqə xala, mən yemeyi yeməyəcəm, mən harada kitabımı oxuya bilərəm? Onlar Nigarı öldürüm. Bir köpürlük bayılığımız yox, deyə. Mən dedim də,